Salam, hər vaxtınız xeyirli olsun, dəyərli kanal izləyicilərimiz. Sizə yeni bir ev çəkib təqdim edəcəm. Evimiz həqiqətən də çox gözəl bir ərazidə yerləşir. Tam yaşayışlı. Bütün kommunal xəttlər hamısı mərkəz olan bir ərazidir. Gördüyünüz kimi evimizin həyət hissəsidir. Rahatlıqla avtomobillər daxil ola bilir. Evimizin içərisi də həqiqətən gözəl təmir olunub. Buradan zirzəmisi var. Evimizin yan hissəsində keçməyə qapısı var. Hündür, çox quru olan bir ərazidir. Qeyd edim ki, evimiz paket kupçadır. Dövlət ipotekasına tam yararlıdır. Ətrafda gördüyünüz kimi tam yaşayışdır. Marşrut xətti ilə 150-200 metr məsafəsi var. Sizi evimizin birinci mərtəbəsi ilə tanış edəcəm. Gördüyünüz kimi birinci mərtəbəmizin dəhlizidir. Dəhlizimizin solunda belə bir qonaq otağımız yerləşir. Dəyərli izləyicilər, evimizin qiyməti çox münasib qiymətlə müştərilərimizə təklif olunur. Burada mətbəximizdir. Dəhlizimizlə üzbəüz bir otağımız da burada yerləşir. Burada hamam otağımızdır. Evimizin qiymətini irəliləyən dəqiqələrdə qeyd edəcəm. Burada ikinci mərtəbəmizin dəhlizidir. Balkona çıxışımız da var buradan. 3 yataq otağımız da burada yerləşir. Ümumi olaraq evimiz 5 otaqdan ibarətdir. Burada da yataq otaqlarımız kifayət qədər genişliyi var. Burada digər yataq otağıdır. Gördüyünüz kimi pəncərələrimizin hamısı açıq havaya baxır. Dəyərli izləyicilər, evimizin qiyməti 123 min manatla müştərilərimizə təklif olunur. Həqiqətən də bazar qiymətinə çox uyğun olan bir qiymətdir. Endirim də olacaq müştərilərimizə. Əlavə sualınız olarsa, videomuzun aşağı hissəsində qeyd olunan nömrə ilə əlaqə saxlaya bilərsiniz.